Gürcü rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 31 avqust saat 10:30 radələrində Respublikanın qərb ərazilərində bulud sistemi izlənilmir, sabit hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şimal, şimal-şərq küləyi izlənilir. Radarın prognostik məhsullarına əsasən, yaxın 2 saat ərzində hava şəraitinin əsasən yağmursu keçəcək, sabit hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.